Axşamınız xeyir, noyabrın 23-ünə cinayət işində xəbər vaxtıdır. Bakının Binəqədi rayonunda baş verən dəhşətli yol nəqliyyat hadisəsi ilə bağlı cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Cinayət işi üzrə Piruz İsa oğlu Məmmədov təqsirləndirilən şəxs qismində cəlb olunub. Onun barəsində olan cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İş araşdırılması üçün hakim Anar Sadıqovun icraatına verilib. Məhkəmənin hazırlıq iclası dekabrın 4-ünə təyin olunub. Qeyd edək ki, yol nəqliyyat hadisəsi Binəqədi rayonu Göradil qəsəbəsində baş verib. 2024-cü il mayın 15-də gecə saat 1 radələrində 1999-cu il təvəllüdlü Məmmədov Piruz İsa oğlu idarə etdiyi Mercedes-Benz C320 markalı avtomobili yol kənarındakı evin daş hasarına çırpıb. Nəticədə ön oturacaqda əyləşmiş sərnişin 2002-ci il təvəllüdlü Həsənov Tofiq Azəroğlu aldığı xəsarətlərdən hadisə yerində vəfat edib. Sürücü Piruz Məmmədov və digər sərnişinlər 1998-ci il təvəllüdlü Piriyev Orxan Farizoğlu və 1996-cı il təvəllüdlü Aslanov Allahverdi Sabiroğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bildirilib ki, qəzaya düşən 4 gənc dost olublar. İstintaq araşdırması zamanı baş verən hadisənin günahkarı Piruz Məmmədov olub. Onun barəsində Cinayət Məcəlləsinin 363.1.3-cü yol hərəkəti və ya nəqliyyat vasitələrinin istismarı qaydalarını sərxoş halda və ya nəqliyyat vasitəsini idarə etmək hüququ olmayan şəxs tərəfindən pozma, eyni əməllər ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə ittiham elan edilib. Bu maddə üzrə təqsirli bilinən şəxsin əməli məhkəmədə sübuta yetirilərsə, o zaman həmin şəxsi 5 ilədək müddətə nəqliyyat vasitələrinin idarə etmək hüququndan məhrum edilməklə 5 ildən 8 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası gözləyir. Saatlı rayonunda 1967-ci il təvəllüdlü Musa şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı bacısı oğlu Sərvinə xəsarət yetirib. Hadisə 1 avqust 2024-cü ildə saat 23:30-da Saatlı şəhəri Heydər Əliyev prospektində baş verib. Musanın həmin kütədə yerləşən və icarəyə əsasında işlətdiyi kafedə olarkən bacısı oğlu Sərvinin bir gün əvvəl kafeyə gətirilmiş soyuducunun avtomobildən düşürdülməsinə köməklik etməsi səbəbindən dayısından 20 manat pul istəyib. Musa pul verməkdən imtina edib kafenin qapısını bağlayaraq piyada evinə tərəf gedib. Bu zaman Sərvin onun arxasınca gəlib və nalayiq söyüşlərlə dayısını söyüb. Bu vaxt Sərvinin təşəbbüsü ilə başlanmış mübahisə zamanı Musa onun boğazından tutaraq yerə çırpıb, sonra boğaz nahiyəsindən sıxması nəticəsində Sərvinə xəsarətlər yetirib. Hadisəni törədən Musanın barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Musa ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O əməlindən peşman olduğunu deyib. Bu cinayət işinə Saatlı rayon məhkəməsində baxılıb. Məhkəmə təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Musanın barəsində olan cinayət təqibinə xitam verilib. O cinayət məsuliyyətindən azad edilib. Azərbaycanda uzun müddət axtarışda olan və bu ilin sentyabrında həbs edilən tanınmış iş adamı Müqayis Verdiyevin barəsində olan ibtidai istintaq başa çatıb. Cinayət işi baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib, iş araşdırılması üçün hakim Dadaş İmanovun icraatına verilib. Bu günlərdə cinayət işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib, prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Məhkəmə baxışı noyabrın 25-inə təyin edilib. Qeyd edək ki, Müqayis Verdiyev Cinayət Məcəlləsinin 178.3.2 küllü miqdarda dələduzluq maddəsi ilə ittiham olunur. Sabirabadda sirkə turşusundan zəhərlənən qadın xəstəxanada olub. Sabirabad rayonunun Gidəçür kəndində məskunlaşan Cəbrayıl rayonunun Şahbəlli kənd sakini 1957-ci il təvəllüdlü Əhmədova Pəkizə Məhəmməd qızı 2 gün əvvəl 72%-li sirkə turşusundan zəhərlənib. 67 yaşlı qadın mədənin və qida borusunun kimyəvi yanıq diaqnozu ilə Şirvan şəhər xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq o müalicə aldığı xəstəxanada
vəfat edib. Naxçıvanda 11 gün əvvəl qaz partlayışı nəticəsində xəsarət alan şəxs Bakıda xəstəxanada ölüb. Noyabrın 12-sində qaz partlayışı nəticəsində yanıq xəsarətləri alan Rakib İmran oğlu Cəfərov həkimlərin səyinə baxmayaraq ötən gecə Bakı şəhərində müalicə aldığı xəstəxanada vəfat edib. Qeyd edək ki, hadisə noyabrın 12-sində Naxçıvanda Babək rayonunun Cəhri qəsəbəsində baş verib. Hadisə nəticəsində evdə olan Rakib Cəfərov və oğlu Ramin Cəfərov qaz partlayışı nəticəsində yanıq xəsarətləri alıblar. Onlar vəziyyətinin ağır olduğundan Bakıdakı xəstəxanalardan birinə yerləşdiriliblər. Neftçala rayonunda minik avtomobili ilə motosiklet iştirakı ilə baş vermiş yol nəqliyyat hadisəsi ölümlə nəticələnib. Hadisə rayonun sənaye məhsullarının yaxınlığında keçən Səliyan Neftçala avtomobil yolunda qeydə alınıb. Belə ki, hərəkətdə olan Şagman markalı avtomobil motosikletlə toqquşub, qəza nəticəsində qoşqulu motosikletin sürücüsü Banca qəsəbə sakini 1960-cı il təvəllüdlü Mirzəyev Ağasif Paşaoğlu, eyni qəsəbənin sakinləri olan sərnişinlər, 1986-cı il təvəllüdü İbrahimova Günel Ağasəf qızı, onun övladları, 2010-cu il təvəllüdü İbrahimov Natiq Fuadoğlu, 2010-cu il təvəllüdü İbrahimov Yahya Fuadoğlu, 2008-ci il təvəllüdü İbrahimova Ləman Fuad qızı müxtəlif dərəcəli xəsarət alıblar. Yaralılar Neftçala rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Xəstəxanada həkimlərin səyinə baxmayaraq uşaqların babası olan Ağasəf Mirzəyevin həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Samux rayonunda iki nəqliyyat vasitəsinin iştirakı ilə baş verən yol nəqliyyat hadisəsi ölümlə nəticələnib. Hadisə rayonun Əhmədbəyli kənd yolunda qeydə alınıb. Yük və minik avtomobillərinin toqquşması nəticəsində 1985-ci il təvəllüdlü Ceyhun Nəzərov aldığı xəsarətdən keçinib. Faktla bağlı araşdırmalar davam etdirilir.